İran-Azərbaycan münasibətlərinin hazırda gərgin vəziyyətində Azərbaycan vətəndaşlarının qonşu ölkəyə səfərlərinin ara verilməsinə ehtiyac var. Quru sərhəd bağlıdır, ancaq Bakı-Tehran tərəf yarə reisləri mövcuddur. İranda istənilən vətəndaşımızı qondarma ittihamla həbs edə bilərlər. Turkistan.az xəbərdir ki, bunu Attaz Araştırmalar Mərkəzinin rəhbəliyi politoloq Elxan Şahinoğlu deyib. O vətəndaşlarımızı Azərbaycan-İran münasibətlərinin gərginləşməsi ilə əlaqədar bu ölkəyə səfər etməməyə çağırır. Təsaddüf və deyil ki, İran xarici işlər nazirinə çağırılan Azərbaycan səfiri Əli Əlizadəyə bir sıra Azərbaycan vətəndaşlarının ölkədə törətdiyi cinayət əməlləri ilə bağlı etiraz notusu təqdim edildi. İran rejimi İranı bürüyən mitinq və kiçik görüşlərində xarici iz axtarır. Bu məqsədlə İran müxtəlif ölkələrin vətəndaşları həbs olunur. Misal üçün Fransa'nın üstüstə 7 vətəndaşını qısa fasilələrlə həbs ediblər. Bunu həm də diqqətin İran daxilindəki durumdan yayındırmaq üçün edirlər. Odur ki, hazırda şəxslər daxilində İranə səfər təhlükəlidir, deyə İlxan Şahxanoğlu İranə səfəri hazırlayanlara səslenib